Rusiyada prezident seçkiləri keçiriləcək. Rusiyalı seçicilər səhər saat 8-dən axşam saat 18-ə qədər səs vermək hüququndan istifadə edəcək. Dünyanın diqqət mərkəzində olan seçkilərə 85 ölkədən 455 rəsmi müşahidəçi qatılacaq. 14 beynəlxalq qurum Rusiyadakı seçkiləri müşahidə etmək üçün qeydiyyatdan keçib. Prezident seçkilərində ən güclü namizəd dövlət başçısı Vladimir Putin hesab olunur. Seçkilərdə yeganə müstəqil namizəd olan Putinlə yanaşı Rusiya Liberal Demokrat Partiyasının rəhbəri Vladimir Jirinovski, Kommunist Partiyasının namizədi Pavel Grudinin, Mülki İnisiativ Partiyasının namizədi Kseniya Sobçak mübarizə aparır. Seçkilərlə bağlı sorğulara əsasən Putinin 69-73% civarında səs toplaması gözlənilir.